Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Azərbaycanda polis ehtiyatsızlıqdan özünü güllələyərək öldürüb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Abşeron rayon mühafizə idarəsinin polis nəfəri İntiqam Çarıqov bu gün təlimə gedərkən xidməti silahla ehtiyatsız davrandığına görə açılan atəşdən xəsarət alıb. Polis əməkdaşı dərhal Daxili İşlər Nazirliyinin hospitalına çatdırılıb. Bütün tibbi müdaxilələrə baxmayaraq vəfat edib. Allah rəhmət eləsin. Məlumatda qeyd edilib.